Xatirə Məcidova uzun müddətdir ki, evlərinin yaxınlığında yerləşən ağacın yaratdığı təhlükədən narahatdır. Qocaman və iri gövdəli ağac məscidin həyətində yerləşsə də, ev sahibinin kabusuna çevrilib. Xüsusilə havalar küləkli olduqda evdə oturmaq belə təhlükəlidir. Mənim evdə az yaşlı nəvələrim var. Əvvəl kənd sovetimizə müraciət eləmişəm, Molla Arif dayıya müraciət eləmişəm, oradan yaşıllıq idarəsinə müraciət eləmişəm. 3 ildir bundan ötəri mən ora bura sürünürəm. Yaxın vaxtda da budağın biri düşübdü, uşağın başına düşməkdən qurtardı, anası qorxuddu. Ağacın yaratdığı təhlükə qonşuları da təngə gətirib. Keçən ildə bu ağacın yeki iri bir gövdəsi qırılıb düşdü, elə bil ki, iki barın uşaqlar evdə orada oynayırdılar. Deməli, bir az da uşaqlar qaçmasaydı, promo uşaqların təpəsinə düşürdü o ağac. 20 gün qabağa da biri düşürdü. Yəni, o ağac elə bir ağaçdır ki, düşəndə hər birimizin evinə böyük ziyanlıq dəyir. Biz yaşlıların əleyhidarı deyilik ki, biz yaşlılığı məhv eləyə, elə baltalaq, ya durucuba götürək, hamısını kəsək elə bir qayaq. Xeyr, orada ki, ağac, deyək ki, insan həyatına təhlükəsi varsa, mənə deyək ki, onun haqqında tədbir görmək lazım. Bənzər vəziyyətlə qarşılaşanlar da az deyil. Xüsusilə yol kənarlarında, hündür mərtəbəli binaların qarşısında bu problemə çox rast gəlmək mümkündür. Elə səhər tezdən külək olan kimi gəlin filan yedə ağaç var, kəsin bunu. Xeyr, belə deyil. Ağaç hansı torpaq fondunda yerləşirsə, bələdiyyədir, dövlət fondudur və yaxud meşə fondudur, həmin yerin, torpağın üzərində olan ağaç həmin torpağın sahibi müraciət edə bilər. Və onun müqabilində də komissiya var. Rayon daxilində. Həmin ağaclara baxış keçirilir. Bu danasıdır, bu dana, kəsiləsidir, kəsilir. Aidiyyatı qurumların məsələnin həllini gecikdirməsi səbəbindən sakinlər özləri ağacları kəsməli olur, baxmayaraq ki, qanunvericiliyə ziddir. Sakinlər isə bədbəxt hadisədənsə cərimə ödəməyi üstün bilirlər. Hər iki halda da zərbə yenə vətəndaşa dəyir, ya canına, ya cibinə. Sevda Rəsulqızı, Elyana Süleymanova, Cavad Mustafazadə, Şəki.